Bildiyiniz kimi sabah 31 yanvar Azərbaycan Xalq Cumhuriyyətinin qurucu simalarından olan Məmməd Əmin Qəssabzadənin 140 illik yubileyidir. Və biz bu münasibətlə 3-cü Respublika platforması olaraq milli lider yoxsa respublikaçı dəyərlər mövzusunda bir ictimai müzakirə keçirmək üçündür. Bildiyiniz kimi Məmməd Əmin Qəssabzadə onun məşhur bir ifadəsi var. Yolumuz istiqlal və hürriyyət yoludur. Və onun qeyd etdiyi kimi Məmməd Əmin Qəssabzadə obrazı artıq 30 ildən çoxdur ki, Cumhuriyet değerlerini öz amallarına çeviren Azerbaycan gençliğinin mübarizə simboludur. Eyni zamanda Məmməd Əmin Qəssabzadə bir simboldan daha çox öz şəxsiyyəti və həyat yolu ilə birlikdə, yəni həyat yolu ilə bir tövlükdə dəyərlər olduğu mübarizə və dəyərlərə sadiqlik nümunəsidir. Bugün əslində bugünün reallığında Azerbaycan gençliği və bütövlükdə Azerbaycan qarşısında çox önəmli və mütərəqqi bir vəzifə hələ də təəssüflər olsun ki, qalmaqdadır. Bu, insan hüquqlarına və insan azadlığına, o cümlədən demokratik dəyərlərə əsaslanan bir sistem qurmaqdır. Və biz bugün bu, belə deyək, müqəddəs amalı reallaşdırmaq üçün, yəni ən azı bacardığımız qədər şərtlər imkan verdiyi ölçüdə mübarizə aparırıq. Və bu mübarizə apararkən qarşımızda iki əsas sual durur. Daha doğrusu bir təməl sual durur. Bir, bu mübarizənin uğurlu olmağı və arzuladığımız siyasi sistemi inşa etməyimiz üçün bizə nə lazımdır? Bu bir siyasi liderlə mümkündür, yoxsa məhz respublikaçı dəyərlərə inanmaq və respublikaçı dəyərlər uğrunda mübarizə aparmaqla mümkündür? Bu əslində son 30 ildə Azərbaycanlıların və ümumiyyətlə Azərbaycan vətəndaşlarının cavab tapmalı olduğu bir sualdır. Ümumilikdə Məmməd Əmin Qəssabzadə obrazı bu sualı daha da aktual edən məsələlərdən birisidir. Təəssüflər olsun ki, siyasi tariximiz üçün önəmli olan bugün, yəni Məmməd Əmin Qəssabzadənin 140 illik yubileyi Azərbaycan hakimiyyəti tərəfindən bir siyasi manipulyasiya vasitəsinə çevrilib. 2013-cü ildə Məmməd Əmin Qəssabzadənin 130 illiyinin qeyd olunmasından bağlı sərəncam imzalanmışdı. 2017-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi ilə bağlı bir sərəncam var idi. Və nəhayət ən son 2023-cü ildə Məmməd Əmin Qəssabzadənin 140 illiyinin qeyd olunmasından bağlı yeni bir sərəncam gəldi. Lakin bütün bu sərəncamlara baxmayaraq, bütün bu belə deyək də, yanaşmalara baxmayaraq, təməldə biz Azərbaycan hakimiyyətinin Qəssabzadə ideyalarına, Qəssabzadə dəyərlərinə, o cümlədən cümhuriyyət ideyalarına nə dərəcədə bayağı yanaşdığını bir daha şahid oluruq. Və təəssüflər olsun ki, bugün bu dəyərlərə qarşı etinasızlıq və bu dəyərlərin məqsədi şəkildən sıradan çıxarılması çıxardığı görünür. Və biz 3-cü Respublika platforması olaraq sizləri qeyd etdiyimiz mövzuda milli lider yoxsa respublikaçı dəyərlər mövzusunda ictimai müzakirəyə dəvət etməklə düşünürük ki, həm cəmiyyətimizdə önəmli mövzuları gündəmə gətirə, həm də bunlar üçün bir səmərəli diskussiya mühiti formalaşdıra bilərik. Və biz bu cür müzakirələri müntəzəm olaraq fərqli qruplarla davam etdirmək niyyətindəyik. Yəni bu bizim bir növ başlanğıc diskussiyamız, başlanğıc müzakirəmizdir. Bu müzakirələr növbəti aylarda da ardıcıl formada davam edəcək. Və biz bir daha tədbirdə iştirak etdiyinizə görə hər birinizə təşəkkür edirik və sizləri Azərbaycanda demokratik dəyərlərə əsaslanan, o cümlədən insan hüquq və azadlıqlarının belə deyək, qorunduğu bir sistemin bərqərar olması üçün milli lider yoxsa respublikaçı dəyərlərin daha vacib olduğunu müzakirə etməyə dəvət edirik. Çox uzatmadan tədbirimizi açıqlan edirəm və giriş sözü üçün 3-cü Respublika platformasının qurucu heyət üzvü və tarixçi Yadigar Sadıqını dəvət edirəm. Salam, əziz gənc dostlar, xoş gəlmək hər birinizə. Demək olar ki, hamınız Sovet dövründən sonra anadan olan və yaxud da Sovet dövrünü xatırlamayan gənclərsiniz və belə bir fakt var ki, onları gənclər bu barədə məlumata Sovet dövründə Azərbaycan Cumhuriyyəti haqqında tarix kitablarında, dərsliklərdə məlumatlar həddindən artıq kasad idi və xəsisliklə verilirdi, təhrib olunmuş şəkildə verilirdi və Azərbaycan Cumhuriyyəti ifadəsi demək olar ki, işlədilmir. Bunun əvəzində müsavat rejimi adlı bir termin fikirləşmişdilər. Tarixdə olur bəzən belə şeylər. Məsələn, Türkiyədə 1922-ci ildə sultanlığı ləğv elədilər və təxminən bir ilə qədər dövlətin nə olması bilinmədi. Ta ki, oktyabr 23-cü il, oktyabrın 29-unda Respublika elan edilənə qədər.
Təxminən bizim cumhuriyyəti də belə bir şey kimi qələmə verməyə çalışırlar ki, bilinmirdi bu respublikada Bəyxan hökuməti falan. Müsavat rejimi və onun strukturlarına da eyni formada tərif verilmişdir. Yani, müsavat hökuməti, müsavat polisi, müsavat ordusu, ya Azərbaycan ordusu, Azərbaycan polisi tipli terminlərdən yayınılırdı ki, bu insanlarda daha simpatik görünə bilər. Və bizim insanlar da o vaxt bir partiyalı Sovet rejimində formalaşmış insanlar idi. Daha çox dövlət haqqında təsəvvürlər əksəriyyətində elə Sovet hökumətində olduğu kimi idi ki, necə Sovet hökumətində kommunistlər bütün vəzifələri tuturdular. Cumhuriyyətlə bağlı da yəni o dövlətdə kim vəzifə tutubsa, hamısı müsavatçı olub, hamısı müsavat partiyası. Bir gün də onun bir diskussiyalar olanda rast gəlmək olar. Əgər fikirləşirlər ki, Mirzəfər Baxırov o vaxt Cumhuriyyət dövründə 10-cu dərəcəli bir vəzifə tutursa, deməli, ya belə bir şey, Mirzəfər Baxırov da müsavatçı olur. Halbuki, belə deyim. Və yaxud Lavrenti Beriya məhkəməsində də deyilir, müsavat əks kəşfiyyatı, Azərbaycan Cumhuriyyətinin əks kəşfiyyatı deyilmir. Məhkəmə hökmündə var, müsavat əks kəşfiyyatı ilə əməkdaşlıq eləyibsə, deməli, hətta Beriyanın belə müsavatçı olduğu iddiası ortaya çıxır. Zaten 20-ci əsr insan hüquq və azadlıqları baxımından mürəkkəb bir əsrdir. Bir yandan insan hüquq və azadlıqları xeyli genişlənir. Qadınlara səs hüququ verilir. Bu Amerika qitəsinin götürücü qaradər ilə əhali, yerli əhali və dünyanın bir çox ölkələrində deməli, yerli əhalilərə səs hüququ verilir, onların insan hüquq və azadlıqları tanınır, Afrika ölkələri müstəqillik qazanır. Amma digər tərəfdən də 20-ci əsrin bir xüsusiyyəti əvvəllər mövcud olmayan tipli yeni tip totalitar və avtoritar rejimlərin yaranması. Bu dövlətlərdə milli liderlər, xilaskarlar, duselər, fürerlər, kaudilyolar, belə şəxslər var və Sovet hökumətində də Sovet rəhbərləri var falan. Bu rejimlər müxtəlif tiplərdir. SSRİ kimi SSRİ nasist Almaniyasından tutmuş 20-30-cu illərin Türkiyəsində qədər daha mülayim rejimlər. SSRİ nasist Almaniyası daha totalitardır, daha sərtdir və 20-30-cu illərin Türkiyəsinə qədər daha mülayim rejimlər var. Tək adam rejimləri belə deyək. Və SSRİ də dağılanda biz 80-ci illərin sonunda Rəsulzadə Cümhuriyyət haqqında informasiyalar daha çox gəlməyə başlayanda və insanlar da daha sadə olsun, daha bəsit olsun deyə insanlar bunu milli lider kimi qəbul etməyə başladılar. Yəni, bir Atatürk, Azərbaycanın Atatürkü formasında. Atatürk də o sadaladığım o milli liderlər içərisində bizə həm etnik baxımdan daha yaxın idi, həm də ki, həmin o liderlər arasında həqiqətən də müsbət rol oynayan, mütərəqqi rol oynayan, bəlkə də elə yeganə şəxsi Atatürk idi. Və bəs bizim Atatürkümüz kimdir? Bizim Atatürkümüz yanaşmasına da uyğun olan yeganə şəxs Məmmədəmin Rəsulzadə idi. Və onu daha çox belə bir şəkildə alqılamağa başladıq. Bir yandan asan görünür, sadə görünür ki, bu şəkildə təbliğ eləmək daha asandır. Xüsusi bilgilər tələb eləmir, xüsusi informasiya tələb eləmir, nə Cumhuriyyət haqqında, nə Rəsulzadənin fəaliyyəti haqqında. Amma digər tərəfdən də bu sadəliyin özündə qarşı tərəfin əks təbliğatı üçün, əks hücumu üçün müəyyən zəif nöqtələr var. Və zaman-zaman biz bu hücumların, bu əks təbliğatın şahidi oluruq. Tutalım İrəvanın verilməsi kimi. Dırnaq arası verilməsi əslində İrəvan, yəni bizim əlimizdə olmuyor ki, belə, amma qarşı tərəfin iddiası bundan ibarətdir və Rəsulzadəni müdafiə eləmək istəyən şəxslər də İrəvanın hansı şərtlər altında Ermənistan ərazisi ki, Ermənistan şəhəri kimi tanınmasını izah etməli olurlar. Bunun əvəzində göstərməyə çalışırlar ki, Cumhuriyyətin 114 min kvadrat kilometr əraziyə iddiası var idi. Bu da ki, Cənubi Qafqazın bütün ərazisinin az qala 3-2 hissəsi idi falan. Yəni, bu şəkildə
izah eləməyə çalışırlar. Mən özüm də bunu eləmişəm. Bir tarixçi kimi sosial şəbəkələrdə, istəyir belə çıxışlarında, söhbətlərində. Yəni, istəyirsəmiz toplum üçün bir, bizim də bir torpaq ikimiz var idi. O, Qarabağ, birinci Qarabağ savaşından sonra məğlubiyyətimizlə bağlı. Və bu bizim yaralı yerimiz idi, torpaq ikisi. Və toplum üçün bu önəmli bir şey. Və bunu da izah eləməyə çalışırdı ki, necə oldu bu Yerevan? Deməli, ermənilərə verildi və yaxud İlham Əliyevin dediyi, yəni, bu müstəqillik xüsusi bir xidmətləri olmadı, Rusiya imperiyası dağılıb, müstəqil olub falan, belə bir əks təbliğat imkanı verir. Hökumətin İngiltərə ilə, İngilislərin işğalı ilə bağlı müəyyən fikirləri var. Yəni, zaman-zaman da, baxın, Cumhuriyyətin 100 illiyi ilə bağlı sərəncam imzalayır. Rəsulzadənin 130 illiyi, 140 illiyi ilə bağlı sərəncam imzalayır. Amma fürsət düşəndə də daim hökuməti, həmin cumhuriyyəti, həmin hökuməti qınamaqla, ona gözdən salmaqla məşğuldur. Hətta Bakı Dövlət Universitetinin 100 illiyinə arzq olunmuş tədbirdə belə, yəni bu tədbirdə artıq o təbliğatın yeri yoxdur düşünürsən, amma orada belə, bir iki cümlədən sonra başlamışdı deməli. Bu cumhuriyyətin əleyhinə danışmaq. Bizə deməli amma problem nədən ibarət? Əslində yanaşma necə olmalıdır? Cumhuriyyət İrəvan o cumhuriyyətin tərkibində oldu və yaxud olmadı. Bunun ərazisi 114 min kvadrat kilometr oldu, olmadı. Ola bilərdi ki, İrəvan da cumhuriyyətin tərkibində olsun. Ola bilərdi ki, 114 min kvadrat kilometrin hamısını əlimizdə cəmliyə falan. Amma elə bir dövlət ola bilərdi ki, biz bugün onunla fəxr etməyik. Yəni, əlbəttə bir dövlət qazanmaq, bir müstəqillik qazanmaq əlbəttə çox önəmlidir. Bir xalqın yaşadığı ərazilərin həmin dövlətin tərkibində toplanması çox önəmlidir. Amma təkcə bu deyil. Ola bilər bu faktlar olsun, amma elə bir dövlət olsun, elə bir rejim olsun ki, orada bir fəxr edəcək, qürur duyulacaq heç bir şey olmaz. Rusiya imperiyasının yaradılması, dağılması nəticəsində Orta Asiyada dövlətləri yarandı. Feodal dövlətləri idi, yəni Buxara əmirliyi, xanlığı, yəni heç bir yeniliyi olmayan dövlətləri. Bizim cumhuriyyətlə bağlı bugün fəxr etdiyimiz, bugün qürur duyduğumuz şeylər onun ərazisi, şəxsən mənim üçün onun ərazisi deyil. Onun İrəvan, onun tərkibində oldu, olmadı, 114 min kvadrat kilometr oldu, olmadı. Onun məzmunudur. Və bu məzmun təbiidir ki, ilk növbədə Rəsulzadənin xidmətidir. Cumhuriyyətin yaranması ilə bağlı əlbəttə tamamilə haqlı olaraq bəzən bunu qəsli şəkildə deyirlər, Rəsulzadənin xidmətlərini azadmaq məqsədində deyirlər ki, Rəsulzadə cumhuriyyəti tək yaratmayıb. Bəli, təbii, bir çox insanların Rəsulzadə ilə yanmayan çiyin-çiyinə fəaliyyəti var. Amma bugün o cumhuriyyətin fəxr etdiyimiz, qürur duyduğumuz məzmunu ki var, istisnasız olaraq demək olar ki, bu Rəsulzadənin xidmətidir. Yəni bu parlamentarizmdir, respublikaçılıqdır, iştirakçılıqdır və s. Həm də ki, Rəsulzadə təkcə cumhuriyyət deyil. Rəsulzadənin 35 il cumhuriyyətdən kənarda fəaliyyət göstərdi, yazıb yaratması var, çox böyük irsi var. Mən bir dəfə belə bir faktla diqqət çəkmişdim ki, Sovet dövründə Leninin əsərləri çap olunurdu. Tam külliyyat deyilirdi, amma əslində o tam külliyyat deyil. Leninin bir çox fikirlərin senzuraya alırdılar, vermirdilər o tam külliyyatda. Çünki ucdan tutma öldürün, oranı yandırın, buranı dağıdın, belə-belə fikirləri var idi və buna görə Sovet hakimiyyəti öz banisinin fikirlərini senzuraya uğradırdı ki, bunları vermək onun o formalaşan humanist obrazına ciddi surətdə xələl yətirir. Rəsulzadəyə nəzər yetirdiyi isə, hamınız bilirsiniz, hansı şəkildə, hansı şərtlər altında Rəsulzadə mübarizə aparıb, fəaliyyət göstərib, Mart qətliamı oldu, Naxçıvanda, Zəngəzurda, Qarabağda, Qırğınlar oldu. Bolşevik işğalı baş verdi, sonra özü vətəndən didərgin düşdü,
30-cu illərdə ailəsi repressiyaya uğradı, faciələr yaşadı. Bütün bunlara baxmayaraq, Rəsulzadənin bütün yazılarında nifrət nitqi deyilən bir şey yoxdur. O, həddindən artıq bir diqqət çəkən bir məqamdır. Yəni, günləri Rəsulzadənin bütün yaradıcılığın o 70-80 yaşın, gənc yaşından ta ki vəfatına qədər onun gizlədiləcək, utanılacaq, xəcalət çəkiləcək heç bir cümləsi yoxdur. Bu, həddindən artıq önəmli bir şeydir. Biz indi müstəqillikdən 30 il keçdi və bu gün də təəssüf ki, yəni Rəsulzadəni biz istədiyimiz şəkildə, şəxsən mənim istədiyim şəkildə deyil. Yenə o sadəcə olaraq dövlətin müstəqilliyin banisi şəklində qəbul edir. Yəni dəyərlən məsələsi bir qədər başqa olmalı idi. Lakin bunu biz 30 il ərzində təbliğ edə bilmədik. Çünki bir çox səbəbləri var idi. Bunun da ən əsas səbəbi ölkədə gedən siyasi proseslər oldu. Yəni nə hakimiyyətdə dəyişikliyi var, nə siyasi partiyalarda dəyişikliyi var, rəhbərlik dəyişikliyi falan və Azərbaycanda bu 30 il ərzində bütün siyasi proseslər dəyərlərin müqayisəsi, dəyərlərin mübarizəsi şəklində yox, liderlərin mübarizəsi, liderlərin hansı lider daha yaxşıdır, hansı lider daha ağıllıdır, hansı lider daha intellektualdır, o şəkildə getdi. Hansı lider hansı dəyərləri bölüşüb şəklində getmədi və bu da biz Rəsulzadənin Azərbaycana gətirdiyi dəyərləri, həqiqi Rəsulzadəçiliyin nə demək olduğunu təəssüf ki, çox insanlar anlaya bilmir. Bu günləri tez-tez, yəqin hər biriniz rast gələrsiniz, istər həyatda, istər sosial şəbəkələrdə görürsən ki, Rəsulzadənin özünü Rəsulzadəçi hesab edir, profilində Rəsulzadənin şəklini qoyub, Rəsulzadə yolu getdiyi elan edilən partiyanın üzvüdür, amma totalitar rejimləri dəstəkləyir, totalitar liderləri dəstəkləyir, orada Səddam Hüseyn yaxşıydı, burada Qəddafi yaxşıdır. İrqçi fikirlər səsləndirir, tutam Azərbaycanda yaşayan xalqlarla bağlı olsun və yaxud başqaları ilə başqa xalqlarla bağlı olsun, xarici ölkələrlə bağlı olsun. Yəni, bu da ondan dəyərsizlik sindromundadır. Yəni, daha konkretisi dəyərlərin müstəqillik və dövlətçilik yalnız bu üzərində formalaşmasından ibarətdir. 36 il keçəndən sonra bu Bolşevik inqilabından sonra Bolşevik çevrilişi deyə 1953-cü ildə Rəsulzadə Amerikan səsi radiosu ilə çıxış edir və təsəvvür edin hansı bir dövrdür, Sovet hökuməti artıq Bolşevik hakimiyyəti 36 ildir mövcuddur. İkinci Dünya müharibəsindən qalib şəkildə çıxmaqla dünyanın iki fövqəli dövlətindən birinə çevrilib. Nüvə silahı var. Əhali kifayət qədər belə mükəmməl deyək təbliğata məruz qalıb və həqiqətən də Sovet hökumətinin dünyada ən yaxşı hökumət olduğuna, ən adil hökumət olduğuna inanır. Komünizmə inanır, elan olunan hədəflərə, dəyərlərə inanır. Və belə bir halda əslində o hökumət sarsılmaz görünür. Sanki bu hökumət heç zaman dağılmayacaq. Amma Rəsulzadənin orada çıxışın, yəqin ki, bu cümləni hamınız bilirsiniz, azadlıq əsasını, Birləşmiş Millətlər prinsipini, insan haqları tərəf tutan qalib gələcək. Bu, yəni, təkcə siyasi proqnoz deyil. Bu, həm də insan hüquq və azadlıqlarının, parlamentarizmi, respublikaçılığın, iştirakçılığın mübahisəsiz xeyir olduğuna və qələbəyə məhkum olduğuna sarsılmaz bir inamdan irəli gələn bir çıxışdır. Və totalitarizmin, avtoritarizmin müxtəlif şüarlar altında insan hüquq və azadlıqlarının məhdudlaşdırılması və yaxud ümumiyyətlə tamamilə yox sayılmasını həyata keçirən bütün ideologiyaların, rejimlərin çalarından, rəngindən asılı olmayaraq mübahisəsi şər olduğunu qəbul edən bir inamdır. Və
Mən hesab edirəm ki, Rəsulzadənin özünün ideologiyası, Rəsulzadənin özünün bölüşdüyü, paylaşmaq istədiyi, Azərbaycanda tətbiq etmək istədiyi dəyərlər, ümumiyyətlə, milli və xilaskar liderləri, rəhbərçiliyi inkar edir. Və onun bu irsini biz təəssüf ki, 30 il ərzində bu şəkildə təbliğ və təqdim edə bilməmişik. Bundan sonra burada iştirak edənlərin əksəriyyəti, hamısı gənclərdir. Çox istərdim ki, Rəsulzadəni məhz bu şəkildə biz qəbul edək, bu şəkildə insanlara tanıtdıra bilək, təbliğ edə bilək və o zaman dediyim hallar Rəsulzadə, özünü Rəsulzadəçi hesab edib, əslində isə Rəsulzadə ilə tamamilə əks olan, Rəsulzadənin dünya görüşü ilə, ideologiyası ilə tamamilə əks olan fikirlər səsləndirilməsi kimi belə əndiqabadə hallarla üzləşməyəcək. Sağ olun, təşəkkür edirəm. Şübhəsizdir ki, bir gün həqiqət parıldayacaq və Rəsulzadənin dediyi kimi Azərbaycanda da azadlıq əsasını, insan haqlarını tutan tərəf qalib gələcək. Biz 3-cü Gesko platformasının qurucu üzvlərindən biri, həmçində hüquqşünas olan Səməd Rəhimlidir. Səməd bəy, sizi dəvət edir. Dostlar, hamınızı salamlayıram. Yadigar bəy məncə kifayət qədər bəhs elədi mövzu barədə. Mən də müəyyən aspektlərə toxunmaq istəyərdim. Və burada da başlıq da qoyulub da milli lider yoxsa respublikaçı dəyərlər söhbəti. Biz bir məsələni nəzərə almalıyıq. Azərbaycanda bayaq Yadigar bəy də qeyd elədiyi kimi milli lider yamsılaması Türkiyədən götürülübdür. Yəni biz Azərbaycan 1988-ci ildə Sovet buxovundan ayrılıb müstəqilliyə doğru qədəm qoyandan sonra Azərbaycanda hələ də bu proses davam edir ki, bir çox məsələlərdə biz Türkiyəyə baxırıq və Türkiyəyə baxanda orada nə nümunə görürüksə, o təcrübəni bu və digər formada biz yaxşı tətbiq eləməyə çalışırıq. Türkiyədə də bu milli lider söhbəti 1920-lərdə formalaşmağa başlanmışdı. Çünki həmin dövrdə ki, dünya müharibəsi arası dövrü dünyada ən məqbul idarəçilik sayılan avtoritarizm idi və həmin dövrdə avtoritar liderlər ya müharibələrdə qələbə qazanaraq ya da ki, həmin dövlətlərdə xaosu bitirərək bir milli liderə çevrilirdilər. Düzdür, daha sonra həmin o milli liderlərin davamiyyəti məsələsi sual altındaydı. Türkiyədə Atatürk gün milli lider olması kimi qəbul olunması müxtəlif fazalar var. Misal 1920-30-larda bir faza gedibdir. Amma o proses yarımçıq qalıbdır. Daha sonra 1960 hərbi çevrilişindən sonra və daha sonra da 1980 hərbi çevrilişindən sonra orada milli lider interpretasiyası fərqli formalara gəlib çıxıbdır. Və Azərbaycan da 1988-də müstəqil olanda Atatürkə dair Türkiyədə 82-ci ildən sonra, 80 hərbi çevrilişindən sonra formalaşmış interpretasiyanı, yəni həmin o nə cür idisə, o ən düzgünüdür, onu qəbul edərək onun üstündən gedibdir. Və Rəsulzadə fenomeni də belə bir prosesdən başladı ki, Rəsulzadə Azərbaycan Atatürküdür və biz bunu bu cür qəbul edəməliyik. Bu 88-93 arası bu proses gedəndən sonra və daha sonra Heydər Əliyev hakimiyyətə ələ keçirdəndən sonra artıq bu milli lider fenomeninə qarşı özünün milli lider fenomenini formalaşdırmalıydı və bunu bu prosesi də müəyyən bir formada etməyə çalışdı. Yəni bir növ Azərbaycanda hamımız bilirik ki, Əliyev Rəsulzadə rəqabəti var. Yəni milli lider kimdir? Onda rəqabət var. Bu tərəfdə bir tərəfdən baxırıq ki, insanların içərisində, yəni Azərbaycanda 28 may ilə bağlı son dövrlər olan tədbirlərə baxanda və yaxud da ki, bəzi sosial mediada olan orqanik, yəni insanların içindən gələn şeylərə baxanda görürük ki, insanlarda bir Rəsulzadə sevgisi var. Amma eyni zamanda biz onu da müşahidə edirik ki, məsələn, bu hökumət torpaq söhbəti üstündən 1918-20 dövrünü qeyri-legitimləşdirməyi bacarmağa çalışıbdır. Amma yəni dediyim ki, bizim bu tədbirdə isə təməl məqsədimiz bu iki yəni mənə görə, məncə, mən belə düz başa düşürəm ki, təməl məqsədimiz mövcud vəziyyətdə olan Atatürk kultunun bir, belə deyim də, kopyalanması olan Rəsulzadə kultunu digər bir tərəfdə isə bunu bu hökumət tərəfindən əvəzləməyə çalışdığı Əliyev, yəni Heydər Əliyev bütün məsələləri həll edibdir. Əslində
dövlətin başda qurucusu olmasa da müstəqil dövlətin qurucusu odur. Əsas da budur tipində aparılan bir mübarizə var da. Yəni bir 1988-də bizim Türkiyədən görüb götürməli olduğumuz bir şey və hökumətin indiki hökumətin 1993-dən bəri buna olan reaksiyası. Bu burada bir növ bir halqa şəklində bir proses gedir. Gedir və bu prosesdən çıxa bilmirik. Biz hesab edirik ki, bir üçüncü yol var bu məsələdə də. Bu üçüncü yol sondan ibarətdir ki, bizim milli lider fenomeninə ehtiyacımız var mı? Biz hesab edirik ki, yoxdur. Və bunu da yoxdur hesab etməklə, nəyə görə yoxdur hesab edirik? Çünki bu milli lider söhbəti 1918-dən sonra başlayan, 1918 Azərbaycanda yoxdur, Birinci Dünya müharibəsindən sonra başlayan bir avtoritarlaşma nəticəsidir. Yəni, həmin dövrdə milli liderlər müxtəlif ölkələrdə ortaya çıxdı. Bəziləri, bayaq Yadigar bəyin də qeyd elədiyi kimi, pozitiv qəbul olunur, Mustafa Kemal Atatürk kimi, bəzilərini isə Hitler kimi xatırlayırıq və yaxud da Mussolini kimi xatırlayırıq. Əslində, alternativ bir tarix olsaydı, həmin şəxslərdə bu və digər formada müsbət xatırlatılmağa çalışıla bilərdilərmi? Bu da hər halda kifayət qədər ciddi spekulasiya mövzusudur. Amma məsələ ondan ibarətdir ki, bu milli lider, yəni Azərbaycanda da bu uzun müddət üstündə müzakirəsi gedən milli lider söhbətini biz bilməliyik ki, əslində demokratik dəyərlər adlandırdığımız dəyərlərlə və yaxud da onun kökündə bizim inandığımız, Azərbaycanda da nail olmağa çalışdığımız ki, bu demokratiya gəlsin Azərbaycana, onun kökündə duran dəyərlərlə üst-üstə düşmür. Yəni, bu əslində avtoritarizmin məhsuldur. Bunun alternativi var mı? Bəli, bunun alternativi var. Misal üçün, bunun alternativi 18-ci əsrdə Amerika Birləşmiş Ştatlarının qurucuları, yaxud da ki, Fransa inqilabının aparıcı qüvvələri. Biz ora baxdıqda bir milli lider, bu bizim milli liderimizdir, kultdur, ona itaət eləməliyik, sitayiş eləməliyik, pərəstiş eləməliyik söhbət əvəzinə. Bir qurucu babalar, yaxud da kollektiv bir qurucular kimliyi görürdük. Çünki heç bir cəmiyyətin ərsəyə gəlməsi, heç bir qurumun, o cümlədən dövlətin formalaşdırması bir nəfərin supermen kimi əsər ola bilməz. Bir nəfər gəldi, yumruğu vurdu və bütün məsələləri həll elədi. Bu mümkün deyil. Yəni, bu sosiologiya ziddir, bu tarixə ziddir, bu bütün elmə ziddir ümumiyyətlə. Ona görə də bir nəfər hər şeyin qurucusu ola bilməzsə, deməli bir kollektiv var. Və o kollektiv bu və ya digər formada müəyyən bir prosesi aparıbdır. Və biz o kollektivə, əgər bu proses müsbətdirsə də, biz o kollektivi minnətlə xatırlaya bilərik. Misal üçün, ABŞ-da qurucu atalar və ya qurucu babalar fenomeni var ki, bir kollektivdən bəhs olunur. Həmin şəxslərin heykəlləri də var, həmin şəxslərin abidələri də var, həmin şəxslər bu və ya digər formada xatırlanır. Amma aparıb hamını, belə deyim də, müəyyən bir abidələrin qabağında, o abidələrə sitayiş elətdirmək, müəyyən günlər təyin eləmək, dövlət propagandasından bunu eləmək, belə bir şey yoxdur. Bu sadəcə olaraq könüllü bir prosesə buraxılıbdır və bir orqanik, yəni səmimi bir sevgi də var bununla bağlı. Rəsulzadə ilə də bağlı qeyd elədiyim kimi, Azərbaycanda bir səmimi sevgi var. Yəni yanvarın 31-də, yaxud da ki 28 mayda xüsusilə insanlar, Azərbaycan insanları Rəsulzadəni heç bir dövlət məcbur etməsi olmadan rahat xatırlayasılar ki, indi dövlət bu prosesin qarşısını almağa çalışsa da belə, hökumət bu prosesin qarşısını almağa çalışsa da belə, yenə də insanlar onu xatırlayırlar və sevirlər və hətta o propaganda və bir çox hallarda Rəsulzadənin də lehinə çevrilir. O baxımdan Azərbaycanda bu milli lider, yəni hökumətin milli lider ritorikasına qarşı mübarizə aparmaq üçün bizim özümüz də özümüzün milli liderimiz kimdir söhbətindən vaz keçməli, bilməliyik ki, milli lider söhbəti avtoritarizmin məhsuludur. Bunun yerinə təbii ki, qoyulmalı olan məsələ ondan ibarət ki, bizi də bu ölkəni quran bir kollektiv olubdur. Biz o kollektivi kim olduğunu bilirik bu və digər formada. Və o kollektivin bu ölkəni quran da çəkdiyi əziyyət, əmək, zəhmət öyrənilməlidir. Pisindən, yaxşısından, heç bir ölkənin qurulmasında bütün o qurucu kollektiv heç də həmişə eyni fikirdə olubdur. Fərqli mübahisələr də olubdur, fərqli fikirlər də olubdur, bir-birindən dalaşanlar da olubdur. Misal üçün, ABŞ-ın qurucuları hamısı belə şad-xürrəm, əsr-saadətlə qurmayıblar bu prosesi.
Onlar bu prosesi kuran, bu prosesin bir mərhələsindən sonra iki yerə, üç yerə bölünüblər. Fərqli mövqelərdə olublar. Yaxud elə Fransada inqilab aparıcılar, hətta o biraz daha qanlı tarix sayılır, amma o belə. Türkiyənin özündə belə, Türkiyənin qurulmasına tarixinə baxsaq, yəni yeni bir dövlət olaraq qurulması tarixinə baxsaq, orada belə kollektiv eyni fikirdə olubdur. Eynən Azərbaycanda da, yəni bu ölkənin vaxtı ilə, yəni Cənubi Qafqazda bir etnik müsəlman dövləti ki, indi o qrup Azərbaycanlı adlandırılır, onun qurulmasında və o dövlətin qərb standartlarına uyğun olaraq qurulmasında iştirak edən şəxslər də eyni fikirdə olmayıblar, fərqli mövqələrdə olubdular, bəzən fərqli maraqlarda olubdular və onların da bu mürəkkəb tarixi öyrənilməlidir. Çox təəssüf ki, Azərbaycanda nə cumhuriyyət tarixi, mənə görə, mən belə hesab edirəm, nə də mühacirət tarixi tənqidi bir gözlə kifayət qədər öyrənilmir. Bir tərəfdən qara yaxma var, hökumətin qara yaxması ki, torpaq satıblar, nə olsun dövlət qurublar, torpaq satıblar. Digər bir tərəfdən də bir analitik olaraq təhlil edilmir. Hə, Rəsulzadə filan şey deyibdir, biz bunu gördük. Gördük, yaxşı. Bir bunu analiz eləmək lazımdır. Bu, o birlər nə deyibdir, filan şeylə. Məsələn, parlamentin stenoqramları paylaşılıbdır. Mən indiyə qədər görməm, çünki o stenoqramlar düzəməlli analitik təhlil olur. Çünki bu partiyalar, bu qüvvələr kim hansı mövqədə idi, bunun bu kontekstdə mövqeyi nədən bundan ibarət idi, filan kəs nə deyirdi, onun, misal üçün, 1918-dən də əvvəl Azərbaycanda bir parlamentarizm təcrübəsi Rusiya tərkibində olmuşdu. Və s. və ilaxır, bunlar öyrənilə bilər, bunlar təbii ki, siyasi olaraq bizim işimiz deyil, bunlar tarixçilərin işidir. Amma məsələ ondan ibarətdir ki, bunlar analitik şəkildə öyrənilmir. Bəzi hallarda, yəni bunları öyrənməməklə bağlı da bir, belə deyim, hərə özünə bir senzura qoyubdur ki, bunların bu şəkildə müzakirə olunması bəlkə insanları gözdən salar. Yekun olaraq, yəni, ideallardan bəhs edirik, yəni milli lider barədə bu qədər, bəs ideallar və yaxud da dəyərlər nədir? Respublikaçı dəyər çox geniş anlayışdır. Yəni, bu və ya digər formada yəni, biz başa düşməyə çalışa bilərik ki, nə deməkdir? Bu çox istifadə olunur. Yəni, respublikaçı. Amma məsələ ondan ibarətdir ki, respublikaçı dəyər deyəndə biz həmişə dövlət anlayışından başlamalıyıq. Dövlət bəzən, bu da Azərbaycanda yanlış bilinən stereotiplərdən biridir. Dövlət bizdə cəmiyyətin bir təşkilatlanması kimi qəbul olunur. Yəni, bir cəmiyyət varsa, onun dövlət olmalıdır. Əslində qalsa, avtomatik olaraq belə bir şeyə ehtiyac yoxdur. Məsəl üçün, Amerika Birləşmiş Ştatlarının içərisində müxtəlif özünü cəmiyyət aidiyyatında görən insanlar var ki, onlar hamısı bu aidiyyata ABŞ dövlətinin içərisində hiss edə bilirlər. Amma yəni, nə məndə onlar, burada bir dövlət var, bu Amerika Birləşmiş Ştatlarıdır. Amma bizim kimliyimiz Amerika Birləşmiş Ştatları deyil. Mən Virginiyalıyam və bu mənim üçün əsaslı deyən bir mövqe var. Və bu, inanın ki, başqa yerlərdə də var və Azərbaycanın içərisində də var və s. və baxır. Cəmiyyət əslində insanların bir şəkildə ortaya çıxıb, yəni təbii şəkildə ortaya çıxıb onların fəaliyyət göstərməsidir. Dövlət isə belə bir şey deyil. Dövlət əslində, yəni müxtəlif terminlər və s. və ilaxır anlayışlar belə bilər. Dövlət odur ki, insanlar tabi olsun. Yəni bir qrup adama və ya bir quruma tabi olsun. Tabi olmayanda da məcbur edilsinlər buna. Zorakılıqla buna məcbur edilsinlər. Yəni ona görə dövlətlə cəmiyyət eyni bir şey deyil. Biz bir şey bilirik ki, yəni dövlət zəruridir, zərurətdir, bizim buna ehtiyacımız var. Və o baxımdan da biz bu klişe mövqeyində təkrarlamalıyıq ki, dövlət zəruri şərdir. Bu dövlət zəruri şərdir filan deyirik də, amma dövlətin mahiyyəti dəyişmir. Dövlətin mahiyyəti odur ki, biz insan təbiətimizə zidd olaraq boynumuzu dövlətin qarşısında əyməliyik. Yəni dövlət deyilən bir şey varsa, biz ona tabi olmalıyıq. Amma bu tabi olmağın iki dənə, yəni ən belə vulqar şəkildə desək, iki yolu var. Ya qeyd şərtsiz tabi oluruq, yəni odur ki, yəni indi Azərbaycanda olduğu kimi, biz deyirik ki, yəni biz demirik daha doğrusu, bizə deyirlər ki, yəni oradan nə deyiləsinizsə odur, heç bir şərt qoyanmazsan. Hə, arada bir nəsə problem olar falan orada nəzər alaraq sən deyir. Amma tabiəçilik qeyd şərtsizdir. Bunun adı mütləqiyyətdir, bunun adı istibdaddır. Yəni, biz baxırıq, biz deyirik ki, yəni, oradan bir qrup adam olasıdır, bir adam olmayasıdır, təbii ki, indi biri qabağa çıxardıla bilər, bir qrup adam olasıdır. Onlar nə isə deyəsilər, biz də ona qeyd şərtsiz tabi olasıdır. Onların əlin altındakı adamlara qeyd şərtsiz tabi olasıdır. Dövlət deyilir, mütləqiyyət yaxud da istibdad dövləti budur.
Bir də var ki, şərtli dövlət. Yəni biz şərtlə tabi olasıyıq. Bu isə buna isə konstitusional konstitusion dövlət deyilir. Və yaxud da Azərbaycandakı köhnə adından məşrutə dövlət deyilir. Düzdür, məşrutə deyəndə konstitusion monarxiya nəzərdə tutulur, bilinir, qəbul edilir. Amma konstitusion monarxiya deyil. İstənilən konstitusion format məşrutədir. Məşrutə sözü də şərtlə tabi olmaq deməkdir əslində. Yəni iki yol var. Ya qeyd şərtsiz tabi oluruq və onun nəticəsini indi hamımız yaşayırıq, qeyd şərtsiz tabi olmanın. Ya da bu ölkədən çox adamın çıxıb getmək istədiyi bəzi ölkələr var. O ölkələrdə şərtli tabi olurlar. Yəni məncə insanlar əslində bundan bilməlidirlər ki, dövlətə tabi olmağın hansı variantı daha uğurludur və cəmiyyəti tərəqqi apara bilər. Qeyd şərtsiz yoxsa şərtli. Bizim inandığımız respublikaçı ideal budur ki, əgər biz dövlət deyilən zərri şərdən üzrə isə biz ona şərtli tabi olasıyıq və şərtlərin müzakirəsini aparasıyıq, aparmalıyıq və yaxud da o şərtlər hər hansı bir rəsmi sənəddə, amma icra oluna bilən rəsmi sənəddə toplanmalıdır. Milli lider əvəzinə və ya şəxsiyyət kultlar əvəzinə Azərbaycanda müzakirə olunmalı və siyasi diskursun təməlinə qoyulmalı olan məsələ budur. Dövlətlə şərtimizi şunla necə kəsə bilərik? Dəyərli dostlar, eyni zamanda bizim bugün aramızda qatıla bilməyən, amma onlayn formada bizim tədbirimizə qoşulan dostlarımız da var, həmçinin çıxışçılarımız və qonaqlarımız. Mən onlardan birincisinə, tarixçi alim Nəsib Nəsibiyə söz vermək istəyirəm. Sağ olun, çox özəl bir və çox həssas bir istiqamətdə deməli o söhbəti qurmağı, müzakirə aparmağı təklif edirsiniz. Bu mənim çox xoşuma gəlir. 96-cı ildə mən bir məqalə yazmışdım. Adı belə idi, 28 mayın dərslərinə dair. Və o zaman Rəsulzadəni də sonra Azərbaycan Xalq Cümhuriyyəti deyək, 1918-20-ci ildə. Recording in progress. Sonra 92-93-cü illərin hakimiyyəti və elçi və iqtidarını tənqid etmişdi. İcazə versəniz, onun balaca bir hissəsini oxuyum. 96-cı ildir. Qəribə təkrarlardan biri də həm 1918-1920-ci illərdə, həm də 1992-93-cü illərdə dövlət hakimiyyətinin düşmənlərə, ilk növbədə daxili düşmənlərə qarşı yumşaq davranılması oldu. Bariz bir örnək. 1993-cü ilin iyununda hakimiyyətdən uzaqlaşan Prezident Elçi bəy də vaxtı ilə Məhəmməd Əmir Rəsulzadənin istifadə etdiyi dəlilləri göstərir. Bir, vətəndaş müharibəsi olmasın. Qardaş qanı tökülməsin. 2. Üçüncü, kommunistlərin müstəqilliyimizi müdafiə edəcəkləri idğımı. 4. Bu olmasa hakimiyyətin yenidən qaytarılacağı yanlışlığı və s. Daha bir örnək. Rəsulzadə nəsli təhlükə qarşısında fövqəladə tədbirlər görməyə çəkindi. O cümlədən parlamenti buraxıb bir avasla xalqa müraciət etmədi. Uzun illər keçdikdən sonra Rəsulzadə etiraf edir ki, bu yanlış idi. Eyni faciəni ikinci dəfə yaşamaq zəruri miydi? Niyə Sovetlər zamanından qalmış Ali Sovet buraxılaraq seçkilərə gedilmədi? O Ali Sovet ki, 4 iyun qiyamını haqq qazandırdı və s. Davam eləməyəcəm, reaksiya yoxdur. Mən də düşündüm ki, görünüş elə əhəmiyyətli bir iş yoxdur. Və başqa bir misal. Quzeydə Rəsulzadə Elçi bəy yolu deyilir. Mən ona itiraz edirəm. Çox yanlış bir ifadə. Biz orta əsrlərdə yaşamırıq ki, sevdiyimiz adamların adınla bir təriqət qurub o yoluna gedir. Və ona da bir reaksiya olmadı. Mən düşündüm ki, indi bizim dostlarımız deyəcəklər ki, niyə Rəsulzadə ilə nə işim var? Ya da Elçi bəy ilə nə işim var? Mən sevdiklərim adam, sevdiyim adamları tənqid edirəm. Və bu alışkanlıq elə bil ki, Azərbaycanda yoxdur.
Ya da başka bir misal deyim. Güneyde Eylül Bey ki benden evvel çıkış eyleyen dostumuz da bunu dedi Meşrutiyet Hareketi'ne bağlı. Güneyde ikide bir Dille Settarhan Hareketi. Ya da Dille Hıyabani Hareketi. Şeberi Hareketi. Yanlıştır. Kökünden yanlış bir tanımlama. Olmaz böyle bir şey. 20. esirde bir adamın harekatını adınla bağlamak bir harekatı aşağılamak. Biz gene bu alışkanlıktan el çektik. Ama defalarca ben bunu demişim, gene de bir reaksiyon yoktu. Ben de düşünürdüm ki doğrusu doğrusu öyle ehemmiyetli bir iş değil. Ama bugünkü sizin koyduğunuz meseleler gösterir ki yok, ehemmiyet değil. Ne güzel. Ona göre diyorum ki ben sizi tebrik ederim. Sağ olun. Var olun. Elbette ki bu arada onu diyeyim. Resulzade'ni sevenlerden bir de benim. Ve yine de 89. yılda hele Sovyet dövrüydü. Bir kitap çapilemiştik. 90'da çıktı elbette, o 90'ın evvellerinde. Hele orada da yazmıştım ki Lankes'in hatırasına hasır olunur. İtaf edilir. Ve hiç münasebetinde değişikliği olmaz. Sadece olarak eğer biz bir adamı veya da bir harekatı sevir ise, onu değerlendirir ise, onun o menfi taraflarını da görmek ve göstermek mecburiyetimiz var. Ele bu hamısına yakşı deyip, biz 1920. yıldaki o mağlubiyetin sebeplerini niye demeyeyim? 93. yıldaki o yabırçı mağlubiyeti niye demeyeyim? Adamlar çok garibedir. Rahmetli Elçi Bey dedi, değil ki biz sehf eledik, ben sehf eledim diye. Onu müdafiye edenler değiller ki hiçbir sehf falan olmadı. İşte videosu var. İnsafınız olsun, hiç olmazsa o videoya bakın. Ve bu klasik bir söz vardı. Bir papadan artık Katolik olmak. Ve belli bir hakikaten şahsiyete garibe bir aşırı bir bağlılık var. Değerlere değil. Bu bence ümumi geriliğin alameti kimi kıymetlendirilebilir. Şahsiyete perestişti, büt yaratmak isteğiydi. Bu 21. esire hiç yaraşmayan bir hal. Ve sevdiklerimizi tenkit etmek alışkanlığı yoktu ve olmalıydı. Bakın bir de burada bir mesele var. Adeten biz Resulzade'den niye müdafiye edenleri çok da aşırı gedende tenkit edilebiliriz? Çünkü karşı taraf ona hücuma geçiyor. Haksız iddiamlar ileri sürür ve Türkiye'de de böyle. Biraz önce bahsolundu o Atatürk'ün rolundan bağlı. O kadar haksız bu iddiamlar ileri sürür ki ona göre mecbur olur. Demeli Atatürk ilişkisine sahip çıkan insanlar onu hatta yeri geldi gelmedi müdafiye edin. Çünkü hakikaten bunlar da bir değer. Burada çok güzel bir fikir değildi. Biz onu havakla eylemiştik. 2014'te bir kitap çap eledik. Büyüklerimiz. Yani fikir ve emel büyüklerimiz. Adını büyüklerimiz koyduk kitabın. Bu ile hemen o kurucu babalarımızdı. Yani bir şahsi ne kadar o da sahip çıksa, onu büyütsek bile bu da bir başka bir tehrif olur. Siyavuş Bey'in bir sözü var idi. Orada ben mentik görürüm. Bir defa durdu dedi ki siz Resulzade'ni idealaştırırsınız. Biz de Heydar Aliyev. Burada fark nedir ki? Şimdi doğru değil. Ve bu meseleye hakikaten muasir çağdaş dönemin o taleplerle yanaşmak lazım. Ha, dediğim onu da böylerimizde kimler var? Hem güneyli hem kuzeyli. Hasan Bey Zerdavi, Şeyh Cemalettin Efgani, Esedabadi,
Əli Mərdan bəy Topçubaşı, Əli bəy Hüseynzadə, Əhməd Ağaoğlu, Məhəmməd Əmir Rəsulzadə, Şeyx Məhəmməd Xiyabani, Fətəli xan Xoyski, Həsən bəy Ağayev, Doktor Ağayev, Nəsib bəy Yusuf bəyli, Ceyhun bəy Hacıbəyli, Üzeyir bəy Hacıbəyli, böylərimiz. Özəlliklə Üzeyir bəyin 1920-dən əvvəlki o publisistik fəaliyyətləri. Mirzə Bala Məmmədzadə, Sadıq Aran, Seyid Cəfər Pişəvəri, Məhəmməd Tağız Zeytabi, Təbrizli Əli, Əbülfəzi Elçi bəy və Cavad Əyyaz. Əlbəttə ki, bu dediyim bu insanların böyük həqiqətən dəyərli fikirlər və fikirlər irəli sürmüş şəxsiyyətlər olan bu siyahını dəyişdirmək də olar, əlavə eləmək də olar, kirək mübahisə eləmək də olar. Amma bəncə bizim bax, məhz o qurucu babalarımız anlayışını və onların bu işlərinin təbliğinə ehtiyacımız var. Zaten milləti millət yapan da elə şərtlərdən birisi də odur. Bütün millətlər bu yolu keçiblər. Bir də bir məsələni demək istəyirəm. Biz dedik ki, bu şəxsiyyətə pərəstiş, sonra büt yaratma istəyi, bu avtoritar rejimlərin qorxasıdır. Amma bizim evimizdə belə, öz aramızda belə. Dedik ki, mənim fikrimcə bu ümumi gerilik və o geriliyin əlamətlərindən birisi də bu sorğulama kültürünün o vərdişinin ya davranışın olmaması. Bir dəfə mən bir rəqəmə rast gəldim. Onu o vaxt Türkiyədə işləyirdim, rektora göndərdim. O da çox bəyəndi. 28 ölkə arasında deməli bir anket keçiriblər, rəy sorğusu keçiriblər. Avropa ölkələri arasında. Türkiyə sonuncu yerdə. Nədir bu anket sorğusunun mövzusu? Bu tələbə müəllimə sual verirmi? Onun yanlış hesab elədiyi, əlbəttə ki, tələbənin əgər yanlış hesab edirsə, onu sorğulaya bilirmi? Etiraz eləyə bilirmi? Və Türkiyədə bu 2%. Təhir arıram ki, Azərbaycanda 0 neçə faiz. Və sorğulama kültürü həqiqətən də əgər cəmiyyətdə, toplumda yoxsa, valla demokratik dövlət ya demokratikdir bizim gələcəyimizin təmin olunması çox çətin bir məsələ. Bəlkə də mümkün deyil. Bu sorğulama kültüründə çox önəmli bir sual var. Niyə? Cavab verməyi. Biraz əvvəl mən dedim ki, bu hesab edir ki, bunlar bu siyahıda olan, bu kitabda olan fikir və əməl böyüklərimiz. Və hər bir şəxs tələbəsindən, böyüyündən, kiçiyindən asılı olmadan bəncə sual qoymalı. Niyə? Bəlim, sən sübut elə ki, bu sənin düşüncən doğru deyənə, bu böyük xidmətləri olmuş adıma. Mən də məcburam onu sıralayayım. Əks təqdirdə olmaz. Biz o universitetdə də görmüş. İndi də var. Sonda bu sual-cavab hissəsi olmur. Və müəllim danışır, sonra zəng çalınır, bundan da tarif edir. Və bu niyə sualı həqiqətən də bu tarixçilikdən əgər bəhs eləyiriksə, elə tarixin fəlsəfəsi elə budur. Niyə belə olur? Niyə bu adam böyükdür? Bir zamanlar Sovet dönəmində bizə o yanlış qəhrəmanlar sırıdılar. Təhmil elə. Biz də onu sorğulamağa valla çəkinirik demək yox, biraz da tənbəllik edir. Nədir yaxşı? Bax, bugün onun hansı qalıcı xidməti oldu ki, mən onu tarixi qəhrəman hesab eləyəm. Cavab verir. Belə deyəndə də əsəbləşirlər. Ay, yox, sən bizim qəhrəmanımızı əlimizdən almazsın. O qədər qəhrəman var. Türk tarixi o qədər qəhrəmanlar yaradıb ki.
Yeter ki onlara sahip çıkalım. Yani yalancı o kahramanları sırayıplar. Burada bir misal diyeceğim. Yine hoşunuza geldi gelmedi. Babek. Min iyi Babek bu halkın yanına düşme. Hatta size bir şey diyeyim. Bu da El Resulzade'nin yazısında var. Babek'in sözü bir sövüş. Yani ahlaksızlık manasında işler. Bu ahlaksızlığın biridir diyende bir layık Babek. Bakın, bilirsen ki sen subut eyle ki o bizden develen Türk. İki hizmeti nedir? Deyin de sultan doğruluğu, ben bunu çok sessiz misal çekirem, Susende Güneyliler diyirem. Diyirem ne kadar ki siz bu sultan doğruluğun Rey'deki, Tehran'daki mekberesine gitmirsiniz ve ona sahip çıkmırsınız. Demek biz hele normal millet değil. En azından tarih şuurumuz berbat, nagis. Sultan Toğrul bu Arap hilafetini bir çöktüren, Bağdat'ı alan, hatta o bir yana kalsın, o halifenin o kızını demeli alan 70 yaşı var. Bir şahs yeni dize çöktüren ama onun karşısında biz dedik ki ha Babek çok büyük kahramandı vesaire beyler. Niye Sovyetler bize onu tehmil edenler? Gelin bak bunu düşünün. Biz ona hevesli değil. Sadece olarak böyle emosyonal bir reaksiyon veririk olsa olsa. Ama herhalde o emosyonal reaksiyon da yansıdı. Neyin ki öyle dikkatten kenar kalsın. Ve bu mevzuların o gündeme taşınması çok lazımdı, çok gerekliydi. Aslında ziyalı, aydın kesim her şeyi sorgulama hakkına sahip. Biraz düşünen, demirem büyük fikir sahibi falan, diplomu olan şahs, üniversite diplomu olan şahs mutlak o sorgulama hakkını da özünde görmek. Hatta daha doğrusu bu onun vesvesidir. Her defasında demeli sen subut elə ki bu böyledir. Həmçinin dəyərli tarixçi alim Altay Göyçü olacaq. Məsələ nədir? Bu nəcə bu milli lider məsələsi nə vaxtdır? Necə bu nəsər olur? Biz Azərbaycan əvvəl Fransa inqilabına qədər, faktik Amerikada baş verən inqilaba qədər milli liderlər krallar idi. Yəni ki, monarxlar var idi, monarxlar idarə edirdi. Sonra bu inqilablarla həmin o prosesə, belə deyək, o mütləq hakimiyyətə malik bir həmin o ideyanın əleyhinə idi. Və Rəsulzadənin də kitablarında istəyirizdada, istəyirizdə müstəqilliyi deyə yapılıyor və eyni zamanda o istibdada çarizmə qarşı mübarizə idi. Çarizmin bir quruluş olaraq qəbul edilməməsi idi. Bir nəfərin hakimiyyətinin qəbul edilməməsi idi. Həmin ideyalar Azərbaycanın marifçiliyi dövründə Axundovdan bu tərəfə hamısı yazıldı. Yəni ki, bir mənalı şəkildə bir nəfərin mütləq idarəçiliyi ideyası rədd olundu, qəbul olundu. Ona görə də təbii ki, cümhuriyyət yarananda, dövlət yarananda, müstəqillik əldə olunanda ağılda olan tək bir ideya var idi. Bu cümhuriyyət ola bilər. Yəni, başqa bir ola bilməsə, heç kimin ağlına gəlməzdi ki, Azərbaycanda bax ki, həmin doğrudan müstəqillik krallıq və s. yaradır. Amma təxminən 20-ci illərdən sonra bu krallığı bərpa eləmək olmur, amma cümhuriyyətdən namışın, cümhuriyyət yaradılıb. Tezdən tutaq ki, o... Araşdırmaçı, jurnalist Kənan Rövşənoğlu. Söz verirsiniz, mən açılış hazırlaşmamışdım, amma yəni, tarixçilər də hər şeyi danışdılar, tarixi prosesləri. Yəni, sual kimi qoysa, əlbəttə, respublikaçı dəyərlər seçilməlidir. Çünki milli lider mövzusunu izah elədilər burada, yəni diktatura və avtoritarizmlə bağlı bir məsələdir. O başqa mövzudur ki,
qurucu lider, tam ki qərbdə əgər kollektiv qurucu liderlər olsa, şərqdə daha çox bir adama üstünlük verilibdir. Yəni biz bunu Türkiyənin də görürük, başqa respublikalarda da görürük. Amma mən düşünürəm ki, Rəsulzadə mövzusu biraz fərqli mövzudur. Yəni Rəsulzadə mövzusunu milli lider kimi deyib kənara qoymaq olmaz. Çünki Rəsulzadə Azərbaycançılıq ideyasının müəllifi idi. Yəni Azərbaycançılıq nədir? Yəni bir imperiyadan qopub başqa imperiyanın tərkibinə düşmüş belə deyək də bir etnosu xalqa çevirən adam. Yəni o ideyanın müəllifidir. O mənada Rəsulzadəni yəni kənara qoymaq olmaz. Milli lider deməsək də o ifadə belə deyək də bizə avtoritarizm dövrünün yadigarı olsa da, amma milli ideoloq kimi, yəni Azərbaycançılıq ideyasının müəllifi kimi Rəsulzadə böyük şəxsiyyətdir və onun dəyərləri çox mühümdür. Təbii ki, Rəsulzadə özü demokrat idi və tarixçilər izah elədilər, danışdılar. Özü, hətta məsələn, o prezident olma təkliflərini, o birinci olmaq təkliflərini belə qəbul eləmədi Respublika dövründə. Yəni, onun üçün yad idi, amma ideoloji olaraq, yəni Azərbaycançılıq ideyasının ortaya çıxması baxımından Rəsulzadə mühüm şəxsiyyət idi və onun öyrənilməsi. Yəni, ümumiyyətlə, mən düşünürəm ki, yəni, biz milli deməyək bizə artıq milli lider məsələsini üstündən yəqin ki, burada nöqtə qoyduq. Heç kim dayından sonra cəsarət edib milli lider söhbətinə qayıtmaz. Amma yəni qurucu liderlər içində, yəni ideoloq olaraq həm demokrat, həm Azərbaycançılıq ideyasının müəllifi olaraq Rəsulzadənin yeri başqadır. Amma təbii ki, biz, mən şərqdən bir tez danışıram, örnək verərdim. Yəni, o dövr üçün, yəni quruculuq dövrü üçün, 18-ci il Altay bəy o da yaxşı izah elədi, yəni monarxiyalar başa çatdı və respublikalar yarandığı dövrdür. O dövrdə milli lider, belə deyək, həm yetişməmiş coğrafiyalarda, belə deyək, təhsil olmayan coğrafiyalarda xalq üçün, belə deyək, monarxiyanın əvəzinin bir dəmir əli idi, lider idi. Yəni, o dövləti saxlayırdı. Məsələn, indi etiraf eləyək də, Atatürkə sonradan hansı mənanı yükləsələr belə, əgər Atatürkün, belə deyək, biraz da avtoritarizmi olmasaydı, Türkiyə Cumhuriyyəti bəlkə də indiki formasına gəlib, indiki forma deməyə, amma çox ciddi böhranlar yaşaya bilər. Yəni, quruculuq dövründə. Məsələn, mən bir misal çəkim. İsraillə Fələstinin yaranmasına məsələsindən bağlı. İsrail cəmiyyəti, yəni köçürülmə olsa da, böyük hissəsi köçürülmə olsa da, təhsilli insanlar idi, yahudilər, yəni Avropadan köçürülmüşdülər. Və Fələstində isə yerli xalq idi, imperiya tərkibindən çıxmış, təhsil olmayan, yəni böyük ölçüdə təhsil olmayan yerli xalq idi. Və 1947-ci ildə BMT İsrail və Fələstinin yaranması ilə bağlı qərar verəndə nə oldu? İsrail dərhal hazırlıqlı idi, çünki onun oxumuş kütləsi vardı, hazırlıqlı kütləsi vardı və onlar Respublikanı yaratdılar, dövləti yaratdılar, Fələstin yarada bilmədi. Çünki onlar hələ o formanı belə fikirləşib ortaya çıxartmamışlar ki, biz nə olacaq? Yəni, biz, çünki uzun illər imperiya tərkibində qalmışlar, xilafət tərkibində qalmış xalq olduğuna görə onlar onu fikirləşə bilmədilər. Biraz da qonşu, belə deyək, ərəb qardaşlarının dırnaqarası xidmətləri nəticəsində məsələn, dövlət qura bilmədi. Halbuki BMT olaraq ən az 46%-lik də olsa Fələstinin arasında dövlət hüququ vermişdi və hər ikisi 1948-ci mayın 15-ci dövlət elan eləyə bilərdilər. Amma belə deyək, o hazırlıq olmadığı üçün, həm də liderləri olmadığı üçün Fələstin onun nail olamadı. Hələ də ola bilmir və istəyir, amma ola bilmir. Halbuki İsrailin artıq 80-ə yaxın yaşı var. Dövlətlər qurur. Yəni nümunə belə deyək, bütün müqayisələr qüsurludur, amma o dövr üçün mən düşünürəm ki, milli lider deməsək də, amma liderlərin önəmi mühüm idi, lazım idi. Bəlkə olmasa, bəzi dövlətdə çox çətin olardı onların yaşaması üçün. Belə. İraqçı prosesdə bir söz sahibi olmaq istəyirsə, sizi də dəvət eləmək istəyərdim. Çünki bildiyiniz kimi, 3-cü Respublika platformasının bu cür keçirdiyi tədbirlər, hansı ki müntəzəm olacaq bu cür tədbirlər bir ictimai müzakirə xarakteridir. Biz önəmli mövzuların, hansı ki bugün milli dəyər yoxsa milli lider yoxsa respublikaçı dəyərlər kimi mövzuların ictimai olaraq müzakirəsinə nail olmaq istəyirik. Buna dair bir ictimai rəyin formalaşdırmasına və bu ictimai rəyin ortaq bir müzakirə müstəvisində formalaşdırmasına çalışırıq. Ona görə də mən çox istərdim, əgər fikirləri və mövqeyi olan yoldaşlar varsa, onlar da çıxış edə bilərlər. Onların da fikirlərini işitmək bizim üçün çox xoş olardı.
Ancaq bir neçə mövzuya toxunuldu burada rəsvali ələnbağlı cümlətlə bağlı. Mən klaslaşdır bir neçə məlumatlar toxunmaq istəyirəm. Ümumiyyətlə, bir cümlət deyərkən, bunun özəyi 1875-ci ilə qoyulmuşdu. Yəni, bundan götürmək lazımdır. Bunun özəyi nəsən mövzələri qoyulmuşdu. 1875-ci ilin 22 yıl tarixində Əkinçi qəzətinin çıxarılması ilə ümumiyyətlə, belə deyək, bunun özəyi qoyulmuş oldu. Və daha sonraki proseslərdə də sürətli bir formada getdi. Biz burada artıq Milli Azadlıq Hərəkatı götürürük. Milli Azadlıq Hərəkatının 1, 2 və 3-cü mərhələləri var. Qısaca olaraq bunlar 1872-1992-1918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 -
5-ci ildə artıq ocağa qoyulduqdan sonra sürətli bir formada bu proses davam etdi. Artıq nəticə etibarilə 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin yaranması ilə nəticələndi. Təbii ki, yəni burada bu illər ərzində bizim bir neçə ziyalarımız var ki, burada çox əhəmiyyətli rol oynamışdı. Burada daha öncə də qeyd edildiyi kimi burada bir neçə dövlət dumaları təşkil edilmişdi. Burada Xaç Məmmədov olsun və digər şəxslər olsun, aktiv bir formada iştirak eləmişdi. Və bu şəxs də düzdür, təbii ki, yəni bunlar bir neçə təbəqə vardı ki, daha öncə də qeyd edildiyi kimi bunlar sırf təhsil alan şəxslər idi. Peterburqda təhsil nam etdirmişdilər və cümlət qurularkən 100 nəfər şəxsindən ibarət bir nümayəndə var. 100 və daha çox şəxs vardı ki, onlar məsuliyyət üzərinə götürərək cümləti yalandığını elan etdilər. Daha öncə 1918-ci ilin 26 may tarixində Qafqaziya Seymi artıq parçalandı. İlk olaraq Gürcüstan müstəqilliyini elan etdi. Daha sonra isə 1918-ci ilin 28 may tarixində Azərbaycan və Ermənistan da öz müstəqilliyini elan etmiş oldu və ümumiyyətlə Azərbaycan Xalq Cümhuriyyətinin araşdırılması baxımından Aydın Balayev olsun, Aydın Balayev, Baran Əziz, Nəsman Yaqoğlu, Nəsim Nəsibli bu şəxslər çox böyük işlər görmüşdü və mən bir də o şəxsə öz təşəkkürümü bildirirəm ortaya bir neçə işlər çıxardıqları üçün. Çox təəssüf ki, Sovet dövründə, ümumiyyətlə Sovet dövründə belə bir məsələlər var idi ki, aprel inqilabı məsələsi var idi və çox ciddi bir şəkildə təbliğ edilirdi. Çox təəssüf ki, yəni nəticəsi də var idi təbii ki. Ümumiyyətlə 1991-ci ilə qədər Azərbaycan müstəqilliyini əldə edənə qədər aprel inqilabı onlaşı var idi. Bir neçə tədbirlər keçirildi və insanlara, fərdlərə bu inqilab kimi təqdim edilirdi. Daha öncə də qeyd edildiyi kimi müsavat hökuməti, burjuva hökuməti kimi bir anlayışlar var idi. Təbii ki, 1991-ci ilə qədər bu ciddi bir sürətdə təbliğ edilmişdi. Və daha sonra artıq Azərbaycan müstəqilliyini əldə etdikdən sonra artıq düzdür, bir neçə hakimiyyət dəyişikliyi baş verdi. Sırf artıq Əbülfəz Əcmənin hakimiyyətə gəldikdən sonra artıq cümlət anlayışları özünü göstərməyə başladı. Mən düşünmürəm ki, Azim Təlimin dövründə bir qədər də bu inkişaf etmişdi. Əsasən 1992-ci ildən başlayaraq, daha üçün 1992-ci ilin iyunundan sonra artıq cümlət dövrü daha geri təbliğ edildi. Sonrakı proseslər də məlum məsələ. Qısa xülasələşdirib demək istərdim ki, Azərbaycan Xalq Cümhuriyyəti Azərbaycan tarixindən şərəfli günlərdən biridir. Mən belə düşünürəm. İştirakçılar arasında Cavid bəy, sizə söz vermək istəyərdim. Çox. Məndən əvvəl danışanların hamısının həm nəzər bilikləri çox genişdir. Mən ona görə də deyəcək xüsusi bir şeyim yoxdur. Amma nəyi mən özüm üçün maraqlıdır? Rəsulzadənin bir şəxsiyyət kimi miqyası. Yəni, adam baxırsan ki, həm siyasətlə məşğul olur, həm mətbuatla məşğul olur, həm ədəbiyyatla məşğul olur. Həm Stalindən dostluğu var, nə bilim, sonra onu həbsdən çıxarır, onu xilas edir. Plan 5 Mikəl, hamısını bilirsiniz. Orada Yadigar bəy danışdı, liderlərin Azərbaycanda Azərbaycan siyasətinin liderlər üzərində qurulmasını. Əslində, yəni, başqa necə də olur bilərdi ki, Azərbaycanda hələ ki, o siyasi dünya görüşü tam formalaşmayıb və Rəsulzadənin miqyasını başa düşəndə ona olan o liderlik yarlığının yapışdırılması, onun lider kimi görülməsi həm də başa düşülən. Amma o ilə də belə fikirləşirəm ki, Rəsulzadə nə bugünün, nə keçmişin
adamı deyil, yəni gələcəyin daha çox adamıdır. Çünki Azərbaycanda o siyasi fikir, o siyasi dünya görüş hələ formalaşmayıb. Ona görə də maraqlı, mənim üçün maraqlı olan odur ki, Rəsulzadə daha çox gələcəyin adamıdır və onun ideyaları yəqin ki, gələcəkdə daha yaxşı başa düşüləcək və tətbiq olunacaq. Bir də bir maraqlı məsələ var. Bu sadəcə bir hekayə ki, mənim üçün çox maraqlıydı oxuyanda. Deməli, Rəsulzadə 20-ci ildə bu Qızıl Ordu Azərbaycana gələndə Laxaca gedir. Və orada əsrimizin siyavuşunu yazır və fikirləşir ki, öləcək. Çünki hamı ölmüşdür, fikirləşir ki, özü də öləcək. Orada onu yazır və gizlədir, yazdığını verir bir kəndliyə. Bütün onun əsas ideyaları, o əsas ideyaların bəziləri o əsrimizin siyavuş əsərindədir. O, biz yoxdan bir nəsə yaratdıq, o söhbətdə, o məqalənin içindədir. Onu verir bir kəndliyə və o kəndli onu saxlayır. Sonra 3 ildən sonra Rəsulzadə İstanbulda olanda gəlirlər, axtarırlar, tapırlar, onu göndərirlər Türkiyəyə. O nəticədə də o əsər yaşayır. Yəni orada bir qırılma anı var idi. Həm yəqin ki, Rəsulzadə də ölə bilərdi, əsər də yaşamaya bilərdi. Və deyir ki, biz yoxdan bir dövlət yaratdıq, bütün bu ideyaları, o fikirləri əsasən o əsərində ifadə edib. O bir şəkildə və kəndli vasitəsilə yaşayır. Mənim üçün çox maraqlı bir detal idi o. Fikirləşim ki, o həqiqətin üzülməsi məsələsi var. Hər zaman üzülə bilər, amma üzülməyib. Rəsulzadə də həm həyatında, həm onun siyasi irsini yaşamasında bu özünü göstərir. Fikirləşim ki, mən fikrimcə Rəsulzadəni elə biz cəmiyyət olaraq tam başa düşməmişik. Yəni, başa düşülsə də çox az başa düşülüb. O mənada bəlkə də biz həm də şanslıyıq ki, gələcəkdə onun ideyalarını, fikirləri tətbiq eləməyə şansımız olacaq. Çox sağ olun. Mən bir daha üçüncü Qəsko platforması olaraq iştirak edən hər kəsə təşəkkürümü bildirirəm və düşünürəm ki, sabahı gün 31 yanvar Azərbaycan Xalq Cümhuriyyətinin önəmli simalarından olan Məhəmməd Əmin Rəsulzadənin 140 illiyi Azərbaycan çox önəmli bir tarixi gündür, siyasi tariximizin önəmli günlərindən biridir. Ümid eləmək, bu ümid eləmək artıq ümid eləməkdən keçib, belə deyərdim. Ümid eləyirdi ki, verilən sərəncamlar bu 140 illiyin qeyd olunmasının əvvəlki nümunələrindən tamamilə fərqli olacaq və həqiqətən bir gün Rəsulzadəyə Azərbaycan hakimiyyət tərəfindən layiq olduğu dəyər, o cümlədən təkcə Rəsulzadənin özünə yox, onun müdafiə etdiyi və inandığı dəyərlərə hörməti biz görəcəyik. Və bu da düşünürəm ki, tədbirimizi bu cür bir ümid tonunda bitirmək düzdür. Bu biraz pessimist ümid olacaq, çünki bu ümidin hər hansı bir işarətlərini görə bilmirik. Amma istənilən halda ən azı burada çıxış eləyən bizlər və bura toplaşan bizlər ümid eləyirik ki və inanırıq ki, Rəsulzadənin bir əsr əvvəl əsasını qoyduğu və bir əsr əvvəl inandığı mübarizə yoluna çevirdiyi dəyərləri sona qədər yaşatmağa yaşatacaq.